Etnik nifrət və irqi ayrı seçkiliyin növbəti bariz nümunəsi. Qərbi Azərbaycan icmasından əsir düşən hərbçilərimizlə bağlı müraciəti daha nələr nəzərdə tutulub, bu barədə az sonra ətraflı məlumat verəcəyik. Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz, günün ilk xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Əsir düşən əskərlərimizin valideynləri danışdı. Qərbi Azərbaycan icması beynəlxalq ictimaiyyətə müraciət etdi. Laçında həyat yenidən canlanır. Şəhərin içməli və tullantı su sistemləri yenidən qurulur. Parisdə ixtişaşlar səngimir. Etirazçılar məşhur şirkətlərdən birinin ofisinə od vurdular. Anonslarımızı izlədik. İndi isə daha ətraflı. Vətən müharibəsində Bosniya və Hersegovina Azərbaycanın haqq işini dəstəkləyib. Bu, dostluq və qardaşlıq mövqeyidir. Dünən Sarayevoda rəsmi səfərdə olan Prezident İlham Əliyev mətbuata bəyanatla çıxış edərkən bu barədə danışıb. Əlaqələrimizin tarixi də çox gözəldir. Xüsusilə siyasi müstəvidə aparılan məsləhətləşmələr və əlaqələr bizim münasibətlərimizi yüksək səviyyə qaldırmışdır. Biz bütün məsələlərdə beynəlxalq təşkilatlar çərçivəsində bir-birimizi dəstəkləmişik və bu dəstək bugün də hiss olunur. Xüsusilə Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və sərhədlərin toxunulmazlığı ilə bağlı işğal dövründə Bosniya və Hersegovinanın mövqeyi bizim üçün çox önəmli idi. Bir məsələni də xüsusilə qeyd etmək istəyirəm. 2 il yarım bundan əvvəl Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndə, 2-ci Qarabağ müharibəsi zamanı Bosniya və Hersegovina qətiyyətli şəkildə Azərbaycanı dəstəkləmişdir, bizim haqq işimizi dəstəkləmişdir və bu dostluq və qardaşlıq mövqeyidir və buna görə biz sizə minnətdarıq. Azərbaycan da öz növbəsində bütün məsələlərdə, o cümlədən Bosniya və Hersegovinanın ərazi bütövlüyü, suverenliyi, sərhədlərin toxunulmazlığı ilə bağlı bir mənalı şəkildə Bosniya və Hersegovinanın maraqlarını dəstəkləmişdir. Xəbər verdiyimiz kimi, Azərbaycanla Bosniya və Hersegovina arasında strateji tərəfdaşlıq haqqında bəyannamə də imzalanıb. Sənəd haqqında danışan Prezident İlham Əliyev iqtisadi əməkdaşlığın genişləndiriləcəyini, iki ölkə arasında ticarət dövriyyəsinin artırılacağını bildirib. Strateji tərəfdaşlıq əlaqələri xüsusi əlaqələrdir. Bu, hər iki ölkə üzərinə çox böyük məsuliyyət qoyur. Biz bu məsuliyyətə hazırıq və əminəm ki, Bosniya, Hersegovina və Azərbaycan sözün əsl mənasında strateji tərəfdaşlar kimi bundan sonra birgə fəaliyyət göstərəcək. Əməkdaşlığın digər istiqamətləri ilə bağlı onu deyə bilərəm ki, ticarət dövriyyəsinin artırılması məsələsi gündəlikdədir. Biz xahiş etdik ki, bizə konkret investisiya layihələri təqdim edilsin, biz bu layihələrə baxaq, onları incəliyək və qısa müddət ərzində öz cavabımızı verək. Biz ölkənizə sərmayə qoymaqda maraqlıyıq. Eyni zamanda energetika sahəsində çox geniş imkanlar vardır. Azərbaycanın təşəbbüsü olduğu Cənub-Qaz dəhlizinin uzunluğu 3500 kilometrdir. 2 ildən bir qədər çox müddət ərzində bu kəmər Avropaya təbii qazımızı nəql edir və bu kəmər Bosniya və Hersegovinanın sərhədlərinin yanından keçir və təbii olar ki, biz təbii qaz sahəsində də əməkdaşlığa başlayaq. Müvafiq göstərişlər artıq verilmişdir. Bakıda Bosniya və Hersegovinanın səfirliyi açılacaq. Bunu isə Bosniya və Hersegovinanın rəyasət heyətinin sədri xanım Jelka Cvijanoviç deyib. Şadıq ki, Azərbaycan Bosniya Hersegovinada öz səfirliyini artıq açmışdır və mən məmnuniyyətlə qeyd edə bilərəm ki, biz də öz ölkəmizin Bakıda səfirliyini açmaq qərarına gəlmişik və biz bunu həyata keçirəcəyik və bu məsələ ilə bağlı da cənab prezidentə məlumat vermək istəyirəm ki, biz hər üç üzv yekdil qərar verdik ki, Bakıda səfirliyin açılması vacibdir
və bununla bağlı təlimatlarımızı artıq Xarici İşlər Nazirliyinə vermişik. Və əminəm ki, səfirliyimiz açılan kimi onun bəhrəsini görəcəyik. Naxçıvanda iki əskərimizin dumanlı hava şəraitində azaraq Ermənistan ərazisinə keçməsi ilə bağlı məlumat yayılandan sonra məlum oldu ki, onlar ermənilər tərəfindən əsir götürülüb. Məsələ ilə bağlı Qərbi Azərbaycan icması beynəlxalq ictimaiyyətə müraciət ünvanlayıb. Ermənistan kütləvi informasiya vasitələrində bu ölkənin hüquq mühafizə orqanlarının əməkdaşları və digər şəxslər tərəfindən Azərbaycan ordusunun silahsız əskərinin qolları bağlı şəkildə işgəncəyə məruz qalmasını göstərən video və foto görüntülər yayılıb. Bu, hərbi əsirlərlə davranışa dair Cenevrə konvensiyası, işgəncə və digər qəddar, qeyri-insani və ya ləyaqətə alçaldan rəftar və ya cəza əleyhinə konvensiya və digər mühüm beynəlxalq aktlarla Ermənistan üzərinə düşən öhdəliklərin kobud şəkildə pozulmasının və bu ölkədə azərbaycanlılara münasibətdə geniş yayılmış etnik nifrət və irqi ayrı seçkiliyin növbəti bariz sübutudur. Vaxtilə azərbaycanlıların çoxluq təşkil etdiyi və zorla qovulduğu Zəngəzur torpağı azərbaycanlıların Ermənistan tərəfindən işgəncəyə məruz qalmasına növbəti dəfə şahid olmuşdur. Bu amansız cinayəti təşkil edənlər xalqlar arasında nifaqı daha da dərinləşdirməyi və qorxu mühiti yaradaraq azərbaycanlıları oraya qayıtmaqdan çəkindirməyi hədəfləyirlər. Qərbi Azərbaycan icması bu mənfur cinayəti qəti şəkildə qınayır. Beynəlxalq ictimaiyyəti buna görə Ermənistan hökumətinin və cinayətin icraçılarının əməlinə hüquqi qiymət verməyə və əlverişsiz hava şəraiti ilə əlaqədar olaraq yolu azaraq Ermənistanın nəzarətində olan əraziyə keçmiş azərbaycanlı hərbi qulluqçuların dərhal və qeyd şərtsiz azad edilməsini təmin etməyə çağırır. Xəbəri eşidən hərbi qulluqçularımızın yaxınları pərişan hala düşüblər. Həmin əskərlərimizdən biri Akşın Bəbirovun valideynləri danışıb. Bir neçə gün bundan əvvəl Azərbaycan ordusunun itkin düşən əskərləri Hüseyn Axundov və Akşın Bəbirov Ermənistan ərazisində saxlanılıb. Bugün isə sosial şəbəkələrin erməni segmentində əsir düşən əskərimiz Hüseyn Axundovun foto və video görüntüləri yayımlanıb. Kadrlardan görünür ki, Hüseyn Ermənistan ərazisində saxlanılandan sonra qəddar və amansız işgəncələrə məruz qalıb. Əsir düşən əskərlərimizin valideynləri həm onlara verilən işgəncələrə etiraz edir, həm də beynəlxalq təşkilatların onlara yardım əli uzatmasını istəyir. Çox vəhşicəsinə, yəni videoları gördükcə inan mən ürəyim parça-parça olur. Yəni özümü pis eləyirəm. Döyürsən alt ağzının üstündən də bir təpi fırırlar. Çox dəhşət dərəcədə. Yəni bu vəhşiliyin ən son yanı ki, şeydir, beləncinə yanı şey olmaz da. Beynəlxalq təşkilatlara müraciətimiz odur ki, yaxın zamanda əsirlər dəyişdirilsin. İnşallah vətənimizdə olsun. Yəni xidmətlərini burada yenə də davam eləsinlər. Amma beləncinə yanı olmaz. Yəni orada düşman vəhşidir. Düşman bilmək olmaz. Bir anda nə eləyər? Mən uşağımın dözə bilmərəm də. Uşağımın o pis vəziyyətinə. Çünki varım yoxum bir oğuldum. Axındov Hüseyin, onun da anası xərçək xəstəsidir. Mən özüm sudurqalı xəstəyəm. İki ana ikimiz də bu gün 8 gündür biz nələr çəkirik onu bir Allah bilir. Nəinki biz, bizi yəni millət bizlə bərabər yanır. Bizim gözümüzün qarşısında o birisi uşağın işgəncələrini atıblar bizə. Mənim balamın da erməni mediası ayın 6-sı bizə xəbər çatdı, o videolar paylaşdı ki, mən ana olaraq o videonu görəndə ki, uşağım ermənin əlindədir. Onlar elə bir mındar insandılar, onlar hər şey eləyə bilər o ermənilər. Bunu da hamı bilir. Balamın təhlükəsizliyini, o Hüseynin də təhlükəsizliyini qorusun, analara sağ-salamat çatdırsınlar. Davam edirik. Fransada artıq aksiyaların qarşısını almaq mümkün deyil. Parisdə keçirilən nümayişlər zamanı etirazçılar məşhur şirkətlərdən birinin ofisinə od vurublar. Polis isə onlara qarşı göz yaşardıcı qazdan istifadə edib. Fransa polisi Parisdə pensiya islahatlarına etiraz edənlərə qarşı göz yaşardıcı qazdan istifadə ediblər. Nümayişçilər bankların və mağazaların şüşələrini sındırıblar, həmçinin onlar məşhur şirkətlərdən birinin Paris ofisinə daxil olaraq müəssisəyə od vurublar. Müzik
Məlumata görə polis tərəfindən azı 15 nəfər saxlanılıb. Qeyd edək ki, aprelin 13-də Fransada 12-ci ümummilli tətil və nümayişlər günü baş tutub. Paytaxtla yanaşı ölkənin iri şəhərlərində də kütləvi nümayişlər keçirilib. Etirazçılar Fransada pensiya yaşının 62-dən 64-də qaldırılmasını və bir sıra xüsusi pensiya rejimlərinin ləğvini nəzərdə tutan hökumətin pensiya islahatlarından narazılıqlarını bildirir və onların ləğvini tələb edirlər. Və sonda, işğaldan azad edilən ərazilərdə su təchizatı sistemlərinin bərpası və yenidən qurulması istiqamətində işlər sürətlə davam etdirilir. Laçın şəhərinin içməli və tulantı su sistemlərinin yaradılması layihəsi üzrə işlər artıq yekunlaşmaq üzrədir. Laçın şəhərinin içməli və tulantı su sistemləri yenidən qurulur. İşğal dövründə şəhərin su təchizatı infrastrukturu dağıdılaraq istismara yararsız vəziyyətə salınıb. İcra olunan yeni layihə hazırda bərpa edilən və tikilən yaşayış evlərinin, obyektlərin içməli su təchizatı və tullantı su sistemlərinə qoşulmasını təmin etməklə ümumilikdə 18 min nəfərin bu xidmətlərdən istifadəsinə hesablanıb. Layihəyə əsasən Laçın şəhərini dayanıqlı və keyfiyyətli içməli su ilə təmin etmək məqsədi ilə Sus kəndi yaxınlığındakı mövcud 6 subarteziyan quyusu bərpa edilir. Eyni zamanda quyu zonasında su toplayıcı anbar və nasos stansiyası, zərərsizləşdirici qurğu, transformator məntəqəsi və digər yardımçı binalar inşa olunur. Mənfur erməni işğalçıları buranı işğal eləyəndən sonra gördüyünüz kimi bu ərazidə bütün nasos qurğularını, elektrik stansiyasını, yeraltı arteziyanı hamısını dağıdıbdır. Dağıdılmış 6 arteziyan quyusu bərpa olunur. Buradan şəhərlə vurulan su şəhərdəki su anbarları vasitəsilə 24 saat şəhər əhalisini fasiləsiz su ilə təmin edəcək. Su mənbəyindən Laçın şəhərinə dək polad borularla 10 kilometr uzunluğunda magistral su kəmərinin inşası nəzərdə tutulub. İndiyə də işlərin 70% yekunlaşıb. Şəhərə içməli su pilləli nasoslar vasitəsilə çatdırılacaq. Bu məqsədlə quyu zonasında və magistral su kəməri üzərində 3 nasos stansiyası inşa edilir. Eyni zamanda ümumi tutumu 4000 kubmetr olan 9 anbarın tikintisi və bərpası işləri də davam edir. Anbarlara toplanan su şəhərin böyük hissəsinə özü axımlı rejimdə veriləcək. Relyef baxımından yüksəklikdə yerləşən yaşayış evlərini və obyektləri içməli su ilə təmin etmək məqsədi ilə 2 ədəd hidrofor quraşdırılır. Təsdiqlənmiş layihəyə uyğun olaraq mənbədən götürülən su 2 pilləli nasoslarla Laçın şəhərindəki anbarlara ötürüləcək və buradan öz axımlı rejimdə istehlakçıların tələbatının ödənilməsinə yönəldiləcək. Laçın şəhərində icra olunan layihə ağıllı su layihəsidir. Burada hər bir infrastruktur elementi SCADA sistemi ilə təchiz olunacaq. Suyun mənbədən götürülməsi, su varsan quyularının işçi vəziyyəti, anbarların səviyyəsi, eyni zamanda hidravlik rejimlərin hamısı bu SCADA sistemi vasitəsilə tənzimlənəcəkdir. Layihə əsasən 58 kilometrli içməli su şəbəkəsinin 42 kilometrli hissəsi, 49 kilometrli tullantı su şəbəkəsinin isə 39 kilometrli hissəsi inşa edilib. 4 kilometr yağış su xəttlərinin və tullantı sularının təmizləyici qurğuya ötürülməsi məqsədi ilə 7 kilometr uzunluğunda kanalizasiya kollektorunun tikintisi də yekunlaşıb. Hazırda məhsuldarlığı sutqada 4000 kubmetr layihələndirilən tullantı su təmizləyici qurğunun inşası davam etdirilir. Laçın şəhərində formalaşacaq tullantı suları bu qurğuda ekoloji baxımdan tam təmizlənib kənarlaşdırılacaq. Layihə üzrə işlərin cari ildə başa çatdırılması nəzərdə tutulur. Günün ilk xəbər buraxılışını təqdim etdik. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşmək ümidi ilə.